Qapını hər adama açmır, küçüyə çıxa bilmirlər. Bir neçə gün əvvəl Şabranın Uzunboyat kəndində qonşuluqdakı kişi ilə qoşulub qaçan iki uşaq anası Gülər Məmmədova Siyəzəndəki atası evinə gətirilib. Bu hadisə Siyəzəndə də qınağa çevrilib. Hal-hazırda hadisə ilə bağlı Gülər Məmmədova gilin qapısındayıq, amma buna baxmayaraq ev sahibləri qapını açmaq istəmir. Yaxşı oğlan ailə dağıdmaz. Əksinə kömək eləmək lazımdır ki, ailə bərpa eləmək lazımdır ki, təməli möhkəm olsun. Yəqin ki, onların təməli boş olub ki, ona görə də belə bir hadisə yol veriblər. Şabranın Uzunboyat kənd sakinlərinin də hirsi hələ soymuyub. Dar ağacı tikdirirəm orada, hər hansı müddə dar ağacından açdırıram. Yəni kəndin... Bilirsən, çox belə biyabırçılıq halda... Bilirsən, hərəkət ediblər. Kəndin də adını biyabır edirlər. 2500 əhalisi var bu kəndi, biyabır edirlər. Biz aqsaqqallar onu vəfş edirik, o ailə köçsün, köçüb gediblər. Nə üçün nifrət edirəm, nə cür eləyəcək? Ayıbdır. Bəli, ayıbdır. Bu heç bizim kənddən, nə bizim kənddən də gedirlər, heç biri. Nə oğlan, nə qız. Gülər Məmmədovanın əri Rəşad Məmmədov isə uşaqlarını görmək istəyir. Ancaq qaynatasının həyətinə getsə də buna nail ola bilməyib. Uşaqlansı gelmişdi. Bugün qabacanı ya uşaqları aparırken. Gəlin görür ki, mənim uşaq nə bir şey. Dedə göz uşaq məhkəmə əlinə alacaq. Nə olacaq? Uşaqları həftədə bir dəfə, iki dəfə gələcəksin. Uşaq vermədi. Xeyr, heç birini vermədi. Mən sənə uşaqları istəyirəm.